müharibə dövründə heç olmasa qarın təmizlənməsi, şəxsi heyətin mövqeylərə çatdırılması üçün biz dəfələrlə lazımi texnikaların təqdim olunmasını istəmişik. Lakin heç nə edilməyib. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisinin keçmiş birinci muavini general-leytinant Tiran Xaçatıryan müsahibəsində deyib. Onun sözlərinə görə, erməni hökuməti tərəfindən orduya heç bir dəstək göstərilməyib. Start. Vəd etdikləri ən primitiv şeyləri vermədilər. Cəbhədə komandan olaraq mən şəxsən fərarilərin dayandırılması üçün xüsusi dəstələrin yerləşdirilməsini xahiş etmişdim. Hətta bunu belə etmədilər. Statın sonu. O, Paşinyanın savaş zamanı Qarabağda raketlərin buraxılışını Rusiya ilə razılaşdırmaq proseduruna laqeyd yanaşdığını bildirib. İstənilən növ raketin buraxılışına izni yalnız Ali Baş Komandan verə bilər. Lakin müəyyən hallarda Rusiya ilə razılaşmaya ehtiyac olub. Raketin buraxılması üçün hədəf qoyulmuşdu və ruslarla fəaliyyətin razılaşdırılmasında problem yaranmışdı. O dedi ki, ruslar kimdir? Mən burada hər şeyi müəyyən edirəm deyə Tiran Xaçatıryan əlavə edib.